Biz müştəridən diaqonala görə asılı pul almırıq. Biz işi padmayak danışırıqsa, millimetrlə də iş təhvili verilir. Yeni mənzilimiz metrə sıfırdadır. Mayakımız bu hissə sıfırdadır. Mənzil diaqonala yığılıb. Mənzilin millimetrlə işlənməsi. Tam mənzilin özü diaqonala yığılıb. 3 metr 4 santi 1 milli. Mənzil otido, ancaq keramik olan hissələr yox, mənzil opşi diaqonala yığılıb. Belə olmağı daha gözəldir. Yəni diqqət eləyin, 3 metr 4 santi 1 milli. Milliyə milli eynidir. Biz müştəridən diaqonala görə asılı pul almırıq. Biz işi padmayak danışırıqsa, millimetrlə də iş təhvili verilir. Bizim məqsədimiz ideallıq, gözəllik, millimetrlik, 90 dərəcə. Və sizlərin də bizə zəng eləməyi lazımdır ki, bu işimizi gətirib Sumqayıt məktəbi olaraq Rəşad usta və mən sizin evinizdə yaradaq. Çox sağ olun.